Ötən gecə paytaxtın Yasamal rayonunda güclü partlayış olub, hadisə rayon ərazisindəki qazanxanalardan birində qeydə alınıb. Partlayış nəticəsində xəsarət alan var. Mən elə bildim ki, o fırtına zat burulğan belə şeylər olub. Sonra bayra çıxandan sonra gördüm ki, yox, başqa şeydir. Arxada burada partlayış olur. Hadisə İnşaatçılar prospektində yerləşən 422 saylı qazanxanada qeydə alınıb. Gecə yaşayış binasının qazanxanasına baş verən partlayışdan sonra gördüyünüz kimi ərazi bu vəziyyətdədir. Partlayış nəticəsində qazanxananın divarları uçub, ətrafdakı binaların pəncərə şüşələri qırılıb, ondan çox mini avtomobilinə ziyan dəyib. Küllü miqdarda bizə zərər dəyib. Oturduğumuz binada fasad hissəsinə zərər dəyib, maşınlarımıza bizim zərər dəyib. Avtomobilin içərisində olan bir nəfər isə dağıntılar altında qalıb. Mən gələn vaxtı bir nəfər də ağır yanığına təcil yardımdan apardılar. Həyatda 2-300 metrə qədər var məsafəmiz, bir 10-a qədər maşın hamısı zərər görür burada həyatda. O cümlədən də mənim maşınım, oğlum maşınım. Bizdə də o dövlət istiliyi var idi də, bu dağıldı, getdi, düzü qaldıq, necə deyərlər o istiliksiz. Qonşuların bəzilərinin maşınına da dəlalət edib buradan o gücü, radiusu çox böyük olur. Bir yatmışdıq, o səsdən dik atıldıq, oğlum düşdü. Baxdı, gördü ki, hə, bu bir de bu tabliyini partlayıb. Dağıntılar altında qalan 28 yaşlı şəxs Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən xilas olunub. Yaralı dərhal kliniki tibbi mərkəzə yerləşdirilib. Ona döş və belin travması diaqnozu təyin edilib. Xəsarət alan şəxsə zəruri tibbi yardım göstərilərək ambulator müalicə üçün evə buraxılıb. Hadisə ilə bağlı araşdırma aparılır. Bəyin Mahir Qızı, Nadir Cəlilov, Fidan Səfər, Space Xəbər.